Azərbaycanda koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə tədbirlər davam etdirilir. Tədbirlər çərçivəsində ölkəmizdə daha bir qadağa tətbiq olunur. Redaktor az xəbər verir ki, boşanmış tərəflərin övladları ilə görüşlərinə məhdudiyyət qoyulub. Belə ki, uşaqların virusa yoluxma təhlükəsinin qarşısını almaq məqsədi ilə görüşlərin onlayn qaydada keçirilməsi tövsiyə edilir. Bununla bağlı icra və probasiya şöbələrinə müvafiq tapşırıq verilib.